Salam, hər vaxtınız xeyir. Xırdalanda icra hakimiyyətinə yaxın məsafədə, Xırdalanın mərkəzi küçələrinin birində məktəbə yaxın məsafədə belə bir 2 mərtəbəli, 3 otaqlı evimiz satışa çıxıb. Bax, o qapıdan köl yoldur, əsas yoldur görünür. Deməli, o qapıdan girəndə, bax, bura kuxuna studiyadır, indi göstərəcəm sizə. Bax, bu birinci mərtəbə kuxuna studiyadır. Yuxarıda da 2 dənə yataq otağı var. Baxın belə. Buradan da qapının girişi bax buradır. Burada da sanitar qovşağıdır. Burada küçədir, yoldur. Burada belə yoldur. Burada sanitar qovşağıdır birinci mərtəbədə. Tamamlanma işləri yekunlaşıb. Artıq əşyalar var, götürülənəcək. Yuxarı qalxanda ikinci mərtəbədə də belə deyək, 2 dənə yataq otağıdır. Qiyməti 53 min manatdır. Real alıcı ilə razılaşmaq olacaq. Biraz səliqəsizlik var. Təmizlənəsidir. Burada yenə də sağ tərəfi də küçədir. Baxın belə 2 dənə ikisinə otaqdır. Tam yol kənarında yerləşir. Bu da arxa otağımızdır. Üzbəüzdə bina var. Yolun o üzündə də bina var. 53 minə telefon nömrələrimiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz. Sağ olun.